Nazim Bey, 4 il əvvəl Paşinyan Şuşada yallı gedirdi. 4 ildən sonra isə bugün məktəblilər Xankəndidə eyni yallını təkrar etməyə cəhd göstəriblər və zaman zaman Azərbaycanı qıcıqlandırmağa çalışan addımlar atılır həmin ermənilər tərəfindən. Amma bugün biz reinteqrasiya prosesindən danışırıq. Əslində Azərbaycanın sonrakı mərhələdə Xankəndidəki ermənilərlə bağlı mövqeyi nədən ibarət olacaq, xüsusilə də bugün baş verən proseslər fonunda? Baxın, Qarabağda sonra nələr baş verəcəyi ilə bağlı və ya hansı proseslərlə bağlı Azərbaycan öz suverenliyini təmin etmək üçün, hansı addımlar atacağı ilə bağlı məsələlərə baxmaq üçün, anlamaq üçün ən əhəmiyyətli parametrlərin biri erməni tərəfinin hansısa mövzular üzrə hay-küy eləyəcəyinə baxmaqdır. Hansı mövzularda daha çox hay-küy eləyirlərsə, demək Azərbaycan tərəfi o mövzularda irəliləyişlər eləyəcək. Baxın, bugün ən çox hay-küy elədikləri məsələ nədir? Sərsəng su anbarı ilə bağlı, ekolojik fəlakət, ondan sonra böyük problemlər filan. Bu onu göstərir ki, önümüzdəki dönəmdə Azərbaycan tərəfi, mən daha öncə də bunu statuslarında qeyd eləmişdim, sərsəng su anbarının öz nəzarətinə götürülməsi və orada tamamən proseslərin kontrol altına alınması ilə bağlı öz suveren hüquqlarını həyata keçirmək üçün müəyyən adımlar atacaq. Erməni tərəfinin Qarabağdakı müəyyən separatist qruplaşmaların, terror qruplaşmalarının hay-küyünün birinci motivi budur, bununla əlaqəlidir. Bu sərsəng su anbarı ilə bağlı önümüzdəki dönəmdə Azərbaycan tərəfindən. Bu eyni zamanda niyə önəmlidir? Qarabağdakı bu əhalinin və oradakı qruplaşmaların elektrik enerjisindən istifadəsinin sərsəng yollarının ən kritik hissəsini təşkil edir. Burada artıq biz Azərbaycan nəzarət alacaq və bununla artıq şərtlər başlayacaq ki, sizin elektrikiniz yoxdur, filan biz bu elektriki Ermənistandan da gəlməsinə icazə vermirik, zaten onunla bağlı da hay-küy eləyirlər ki, Ermənistandan da xətt gəlmir, zaten bağlamaq, kəsmək lazımdır. Çünki adi bir vətəndaş qanunsuz bir elektrik xətti çəkəndə Azərbaycan devlətinin rəsmi qurumları çox haqlı olaraq gedib orada lazımi tədbirləri görməyə çalışırlar. Hətta biz özümüzə elektrikin suyun, qazın pulunu vaxtında verməyəndə bizim də elektrikimizi, qazımızı, suyumuzu rəsmi dövlət qurumları qanunvericilə uyğun kəsirlər. Dolayısıyla orada 3 ildir, hətta 3 ildir, 33 ildir orada qanunsuz işlər gedir. Azərbaycan cəmiyyəti o məsələlərə bağlı dövlətin tədbirlər görməsini haqlı şəkildə tələb edir və etməlidir deyə düşünürəm. Bu mənada kəsilməsi də doğrudur. Dolayısıyla Azərbaycan Azər Enerji, Azər Su, Azər Qaz o coğrafiyada öz varlığını sürdürə bilməsi üçün gedib oraların nəzarətli öz müfəttişlərini göstərməlidir. Gedib orada bütün kontrolu əl qoymalıdır bütün prosesə. Bu günü gözləyirik. Diyər tərəfdən artıq bir aydır, bilirsiniz, bir ay az qalıb, yaxınlaşıb, aradasa 3 həftədir ki, Azərbaycan Laçında sərhəd buraxış məntəqəsi qurub. Onunla bağlı artıq tədbirlər alınır. Son 10 gündür erməni tərəfi hay-küy eləyir ki, bəs biz artıq oradan heç də keçirdə bilmirik, filandı, bəkməndi. Bu da onu göstərir ki, önümüzdəki dönəmdə bununla bağlı da Azərbaycan tərəfindən artıq, məsələn, hay-küy eləyirlər ki, artıq oraya heç kim keçmir. Önümüzdəki dönəmdə oradakı müəyyən tələbatlarla bağlı Azərbaycan tərəfinin tələbləri olacaq. Humanitarlarla bağlı zaten tələbimiz var ki, bu gedəcəksə Xankəndidəki bu qırmızı xaç cəmiyyəti Bakı ofisinə bağlanmalıdır filan. Bu tələblərimiz gündəmə gələcək. O ki, qaldı sizin biraz əvvəl dediyiniz orada yallı getməyə filan. Bilirsiniz, erməni tərəfi cəmiyyətin psixolojik səfərbərliyini saxlamaq üçün daxildə müxtəlif, belə deyək də, atraksiyonlar həyata keçirməyə çalışır. Yallı getməyə, nə bilim, hər fürsətdə dünən 8-i, bir gün 9-u müəyyən mənada o biraz əvvəl dediyim erməni tərəfinin o məğlubiyyət psixolojunu atmaq üçün müəyyən aksiyalar keçirir, atrasiyonlar keçirir və bu ümumi iki tərəf var. Bir, morali yuxarı tutmaq. İki, oradakı cinayətkar əməllərə uşaqları, mülkü vətəndaşları, dinc əhalini ola bildiyincə prosesə qatmaq ki, onların artıq geriyə yolu qalmasın. O dinc əhalinin, uşaqların, geriyə yolu qalmasın, bu xuntanın və qrupların ətrafında daha sıx birləşsinlər. Bunlar da öz cinayətkar əməllərini o dinc vətəndaşların fonunda ya da Azərbaycana vətəndaşlığını almağa baxan mülkü vətəndaşların fonunda öz cinayətkar əməllərini davam elətdirə bilsinlər. Azərbaycan da tədbir görəndə bu dəfə çıxır bağır salsınlar ki, ay bizi qırırlar, öldürürlər, məmnə qarırlar, bizi buradan təmizləmək istəyirlər filan o şəkildə onunla bağlı bilirsiniz müəyyən aksiyalar keçirməyə çalışırlar.